Salam əziz tələbələr, hər birinizi xoş gördük. Mən Aynurə Abbasova. Bugünkü dərsimizdə sizlərə 90 sınaq kitabının 53-cü sınağını izah edəcəm. Birinci sualımız belədir. Netscape navigator hansı növ proqramlara aiddir? İlk öncə variantlara baxırıq. Elektron poçt. Baxın, elektron poçt proqramlarına nələr aiddir bizdə? Gmail-dir, Yadoradır, Outlook-dur. Yəni bunlar hamısı poçt proqramlarıdır. Netscape navigatorun poçtla heç bir əlaqəsi yoxdur. Əməliyyat örtükləri. Əməliyyat örtükləri Xtrep Regold, DOS Navigator. Bəziləriniz bunu Netscape navigatorundan səhv sala bilərsiniz. Amma bilin ki, bu əməliyyat örtüyü DOS navigatordur. Eyni zamanda Xtrep Regold, PC Shell, Norton Commander, Windows Commander, hətta Windows'un, yazıram bura, Windows əməliyyat sistemlərinin, yazaq burada Windows əməliyyat sistemlərinin 1, 1.1, 2, 3, 3.11 variantları da əməliyyat örtüyü sayılır. Yəni düşün ki, Windows'un yanında 1, Windows 1, Windows 2, Windows 3, hətta Windows 3.11 belə görsən, deyəcəksən ki, bu əməliyyat örtüyünə aiddir. Yəni bunlar da əməliyyat örtüyü sayılırlar. Qalanları Windows məsələn 10'dur, Windows 11'dir, Windows 95'dir. Bunlar hamısı əməliyyat örtüyü deyil, şəbəkə əməliyyat sistemlərinə aid olur. Ümumiyyətlə, yəni əməliyyat sistemlərinə aid olur, belə deyək. Brauzerlər, bəli, DOS navigatordan fərqli olaraq Netscape navigator, yəni bizə sualda soruşulan bu brauzerə aiddir. Başqa hansı brauzerləri tanıyırıq bəs? Chrome'dur, Edge'dir, Mozilla'dır, Yandex'dir. Bu kimi başqa brauzerlər də zaten bilirsiniz. Proqramlaşdırma dilləri Netscape navigatora aid deyil. Bunlar HTML və yaxud da ki, digər proqramlaşdırma dillərini götürə bilərik. C++'dır, Fortran'dır, Python'dır. Bunlar hamısı proqramlaşdırma dilləri sayılır. Əməliyyat sistemlərini zaten siz əzbərdən bilirsiniz ki, təbii ki, Netscape navigator əməliyyat sistemi deyil. Əməliyyat sistemləri də Linux'dur, Unix'dir, eyni zamanda bizdə var Solaris'dir, Windows'un digər nümunələridir, OS 2'dir, macOS'dur. Bunlar hamısı əməliyyat sistemləri sayılırlar. Gəldik ikinci sualımıza. İkinci sualda deyir ki, variantlardan biri axtarış sistemi üzərində 4 müxtəlif sorğu və onların nəticəsində tapılan səhifələrin sayı verilmişdir. Bu axtarışa uyğun olaraq deməli və ya işarəsini və bir də və işarəsini başqa bir elementlə işarə ediblər ki, bu xətt bizdə və yanı, bu işarə isə bizdə vəni bildirir. Və bizə deyir ki, burada nəyi tapmaq lazımdır? Uyğun olmayan variantı tapmaq lazımdır. Bax, sizə çox qəşəng bir dənə qayda öyrədim də. Burada bu sualda baxıram ki, dəftər var. Dəftər və ya qələm, kitab, da qələm nəymiş? Kitab və ya dəftər, kitab. Və burada isə onların və işarəsi olan nümunələri. İlk baxışda sual sizə çətin görünə bilər, amma heç də çətin sual deyil. Və məsələn, dəftərin təkcə adını görürük də, bir də bizdə kitabın adını görürük. Deməli, bu dəftərlə kitabı toplamalıyam. Yazacağım dəftər, üzərinə gəlinsin kitab. Görək bu nəyə bərabərdir? Dəftər üzərinə gəlinsin kitab, 1800, üzərinə gəlinsin 2200. Olacaq bu 4000. Bu oldu neçə? 4000. İndi baxırıq ki, və ya ilə vənin cəmi də 4000-ə bərabər olmalıdır. Yəni, düşün ki, düstur bu idi. O vaxt biz onu riyaziyyatda keçirdik. N-A üzərinə gəlinsin N-B bərabərdir. N-A kəsişir B, üzərinə gəlinsin N, A birləşir B. Və bu şəkildə bir düstur idi. Sadəcə bu düsturu yadda saxlamasaz da əgər, bilin ki, dəftərlə kitabın cəmi onların kəsişməsi ilə birləşməsinin cəminə bərabər olmalıdır. Yəni, bax, bu işarə ilə bu işarənin cəminə bərabər olmalıdır. İndi gəlin görək hansı ki, işarənin cəmi bizə 4000 verir. Baxıram ki, 2550 ilə 1450-nin cəmi bizə 4000 verir. Amma bu 400 əlavə variant kimi yazılıb da bura. Deməli, bu 400 əlavə variantıymış. Yəni, yazacağım ki, 2550 ilə zaten 1450-ni də toplayanda bizə 4000 cavabı verir. Hə, demək ki, bunlar bir-birinə bərabər imişlər. Əlavə variant bizdə uyğun olmayan variant hansıymış? Y variantıymış. Gəldik üçüncü suala. File Explorer proqram pəncərəsində sol kənarda iyerarxik strukturda şəkildə göstərilən qovluqlar strukturunun yaranması
və yerinə yetirdiyi əməliyyatlar aracılığını müəyyən edin. İlk öncə baxıram ki, burada D1 yazılıb. Deməli, bizim birinci yaradılan qovluğumuz hansı olacaq? D1 qovluğu. Yəni, sırada birinci D1 gəlibsə, demək ki, sən birinci hansı qovluğu yaratmısan? D1 yaratmısan. Deməli, D1 qovluğunu yaradın. Hansıdır? Birinci nömrədir və 1 də gələcək. İndi gəlin baxaq görək, D1 ilə paralel hansı qovluq yaradılıb? D1 ilə paralel D2 qovluğu yaradılıb. Görürsünüz, hər ikisi paralel yerləşirlər. Demək ki, D1 ilə D2 eyni zamanda yaradılıblar. D1 sonra da D2 yaradılıb. İndi keçəcəm D2 qovluğu yaradılıb. Yəni 3'ü yazırıq növbəti seçimdə. Sonra bizə deyir ki, şəkil bizə deyir ki, D1-dən sonra D3 gəlib. Amma baxın bir dənə, D1-dən sonra D3 yaranmayıb. D3 D1-in içərisindədir. Yəni elə düşün ki, bir dənə qovluğu yaradıblar, bunun içərisinə daxil olub D3'ü yaradıblar. Yadda saxlamalısan ki, burada. Məsələn, D1, D1. Bu da olsun D2. Bu deməkdir ki, bunun ikisi də eyni vaxtda yaradılıb. Yox, əgər belə bir şey görsən, D1, belə D2 görsən, bil ki, bu D2 D1-in içərisinə yaradılıb. Yəni, eyni vaxtda yaradılanda paralel, simmetrik yerləşirlər. Digəri o birisinin içərisində olanda isə nisbətən bir balaca sağa sürüşmüş olur. Demək ki, buradan bilirəm ki, D3 D1-in içərisinə yaradılıb. Yaxşı, D3'ü yaratmaq üçün nə etmək lazımdır? Birinci D1 qovluğuna daxil olmaq lazımdır. Deməli, D1 qovluğunu açmaq lazımdır. 2. Sonra D1 qovluğuna daxil olub D3'ü yaratmaq lazımdır. Deməli, D3 qovluğunu yaradın. 4. Baxıram ki, indi D5 gəlir də sırada. D5'dən əvvəl D4 də var. Baxın bir dənə, sizcə bu şəkildə bayaqdan öyrəndiyimiz qaydalara əsasən hansı nəticəyə gələrik? D3 ilə D4'ün eyni zamanda yaradılması nəticəsinə gələ bilərikmi? Bəli. Deməli, D3 ilə D4 də eyni zamanda yaradılıb. Yəni, birinci D3 yaradılıb, sonra D4 yaradılıb. İndi biz bayaq yazdıq ki, D3 yaradılıb. İndi gedək D4 qovluğunu yaradın. 6. D4 qovluğunu yaradandan sonra qayıdırsan təzdən D3'ə, D3'dən sonra açırsan D3'ü içərisinə D5 yaradırsan. Deməli, D3 ilə D4 yaradılır, sonra daxil olursan D3'ün içərisinə və D5'i yaradırsan. Sonunda bizə nə gələcək? 7. Deməli, 1, 3, 2, 4, 5'i nə yazmamışım? D3 qovluğunu açın. 5 gələcək, sonra 7 gələcək. Deməli, ən uyğun varianta baxmağa çalışırıq ki, 5'i də burada yazaq. 1, 2, 3, 4, 6, 5, 7. D variantı olmuş olacaq. Deməli, bu sualdan belə nəticə çıxardırıq ki, bir də indi burada qeyd eləyəcəm. Deməli, biz baxırıq ki, D1 ilə D2 yaradılır. Sonra D1 qovluğuna daxil olub D3'ü və D4'ü yaradıblar. Sonda da D5'i yaradıblar. Gəldik indi 4-cü suala. Deyir ki, 8 üstü 5 onluq ədədinin 16'lıq say sistemində çevrilməsindən alınan sıfırların sayı ilə 2 üstü 5 ədədini ikili say sisteminə çevirdikdə alınan sıfırların cəmi neçədir? Gəl ilk öncə 8 üstü 5 ədədini 16'lıq say sisteminə keçirək. 8 üstü 5 ədədini 16'lıq say sisteminə keçirmək üçün gərək biz 8'i 2'nin qüvvəti kimi göstərək. 8 2'nin üstü 3'də axı 2'nin üstü 3 8'ə bərabərdir. Bax, bunun üzərinə bir dənə 5 yazıram. Çünki mənə deyir ki, 8 üstü 5 olsun da. Yəni 8'in yerinə 2'nin kubu yazdım. Sonra bilirsiniz ki, bu da 2 üstündə riyaziyyatdan bilirik də, zaten bunu bilməyən yoxdur. 2 üstündə 15 eləyir bu. İndi mən 2 üstü 15 ədədini 16'lıq say sisteminə keçirməliyəm. Ya yazmalıyam ki, 2 üstü 15 32767 eləyir. Bax, bu bərabərdir 32767-yə. Sonra bunu 16'ya bölə-bölə davam eləməliyəm. Belə bu şəkildə bölüb aldığım cavabı tapmalıyam. Bu bizim bildiyimiz o necə deyirlər, dədə-baba qaydası ilə hesab prosesidir. Bunu bilirik. Yəni gəlin bir balaca sadə üsuldan istifadə edək. Bax, bu 2 üstü 5 ədədi bir yanında 15 dənə sıfırdan ibarətdir. Yazaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 dənə sıfır. Sonra ikili say sistemindən biz əgər ədədi 16'lığa keçirmək istəyiriksə, ədədi 4-4 ayırmaq lazımdır. Yəni sayırıq 4-4, bu şəkildə, 4-lük şəklində, bu şəkildə bunları ayırırıq. Ya sayırıq, yenə 4 şəklində belə ayırırıq. Sonra 2'nin qüvvətlərini üzərinə yazırıq. Deməli 1, 2, 4, 8, 1, 2, 4, 8, 1, 2, 4, 8, 1, 2, 4, 8. Sonra yuxarıdakı rəqəmləri aşağıdakı rəqəmlərə vurub toplayırıq. Baxıram ki, bax burada yuxarıdakı rəqəmlərin aşağıdakı rəqəmlərə hasili sıfırdır.
Cəmi də 0-dır da. Baxın, 8-i 0-a vursan 0, 4-ü 0-a vursan 0, 2-ni 0-a vursan 0, 1-i 0-a vursan 0. 0 eləyir də bunun hamısı. 0, 0 və bura baxıram ki, 8-i 1-ə vuranda 8 eləyir. Üzərinə 0, 0, 0 da gəlsən cavab olur 8. Hə, demək ki, bizim 16-lıq say sistemində olan ədədimiz neçə imiş? 8000 imiş. Biz ədədimizi 16-lıq say sisteminə bu şəkildə keçirdik. Bir də təkrar edirəm. İlk öncə neynədik? İlk öncə biz baxdıq ki, hətta burada aşağıda yer var da, buradan yazım. Baxdıq ki, 2 üstündə 15 ədədini necə yazmalıyıq? Bir yanında 15 dənə 0 yazmalıyıq. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 dənə. Sonra biz bunları 4-4 ayırmalıyıq. Çünki 16-lıq say sisteminə keçirmək istəyirsənsə ədədi, bu zaman ədədi 4-4 bu şəkildə ayırırsan. Ayırandan sonra ədədin üzərinə 2-nin qüvvətini yazırsan. 1, 2, 4, 8, 1, 2, 4, 8, 1, 2, 4, 8, 1, 2, 4, 8. Sonra yuxarıdakı rəqəmləri aşağıdakılara vurub toplayırsan. Oldu cavabımız 8016-lıq say sistemində. Bu şəkildə hesablayırsan. Sonra bizə deyir ki, indi bunları təmizləyək. Bizə deyir ki, bu çevirikdə alınan sıfırların sayı ilə biz neçə tapmışıq? 8000 tapmışıq da. Bunun yanında 3 dənə sıfır var idi. Görün, düz tapmışıq mı? Bəli, 8000 idi. İndi sıfırların sayı ilə 2 üstü 5 ədədini ikilik say sisteminə çevirdikdə alınan sıfırların sayı neçədir? Ki, zaten bilirsiniz ki, 2 üstündə 5 ədədini keçirəndə ikilik say sisteminə bir yanında 5 dənə sıfır alınır. Və bu şəkildə bir yanında 5 dənə sıfır da qeyd edirəm. Neçə dənə sıfır görürəm burada? 5 dənə. 5 üzərinə gəlinsin. 8000-də neçə dənə sıfır görürəm? 3 dənə. 3. Cavab neçə eləyəcək bizdə? 8. Demək, 4-cü sualımızın cavab variantı nə imiş? Cavab variantımız B variantı imiş. Sadəcə burada 2 dənə qaydanı öyrənməlisən ki, 2 üstən ədədində n dənə 0, 1 dənə 1 var və ikilik say sistemindən 16-lıq say sisteminə keçirmək üçün ədədi ilk öncə 2-nin qüvvətləri şəklində yazıb, sonra yuxarıdakı rəqəmlər, aşağıdakı rəqəmləri vurmaq lazımdır. Gəldim 5-ci suala. Bizə deyir ki, belə bir adres verilib. MAC adresdir bu. Bilirsiniz ki, şəbəkə adapterinin istehsalçıları tərəfindən təyin olunan MAC adresdir. Bizə deyir ki, MAC adresi qurmaq üçün sıralamanı seçin. Baxırıq ki, MAC adreslər 16-lıq say sistemində verilib, düzdür? Bax, biz bu ədədləri ayrı-ayrı ikilik say sisteminə keçirməliyik. İndi gəlin baxaq görək C6 ədədini 16-lıq say sistemindən ikilik say sisteminə necə keçirmək olar? Bilirsiniz ki, ədədi 16-lıqdan 2-liyə keçirmək üçün ədədi tək-tək ayırırıq və bu 6 ədədinin özünü təkcə ikilik say sisteminə keçiririk və bu C ədədinin özünü təkcə ikilik say sisteminə keçiririk. Deməli, bizdə A ədədi 10 ifadə eləyirdi, B ədədi 11 ifadə eləyirdi, C ədədi 12 ifadə eləyirdi. Deməli, C ədədinin yerinə nə yazmalıyıq? 12. Gəlin burada yazaq. Hər şeyi açıq şəkildə yazıram ki, başa düşəsiniz də. 12 ədədini ikilik say sisteminə keçirmək üçün bölürsən 12-ni 2-yə. 6 dəfə 2, 12, qalıq qaldı 0. 6-nı bölürsən 2-yə, 3 dəfə 2, 6, qalıq qaldı 0. 3-ü bölürsən 2-yə, 1 dəfə 2, 2, qalıq qaldı 1. Və bu şəkildə sondan əvvələ doğru ədədləri yazmaq lazımdır. Yəni, C-nin kodu belədir. 1, 1, 0, 0. İndi gəlin 6-nı keçirək. 6-nı bölürsən 2-yə, 3 dəfə 2, 6 eləyir, qalıq 0. 3-ü bölürsən 2-yə, 1 dəfə 2, 2 eləyir, qalıq 1. Deməli, 6-nın kodu da nə olacaq bizdə? 1, 1, 0. İndi gəlin belə bir variant tapaq. Yəni, 1100 ilə başlayıb 110 ilə bitən bir variant. 1100 ilə başlayıb, görək varmı elə bir variant? 110 ilə bitən bir variant, burada var. 5-ci. Deməli, birinci kodumuz bizim hansı olacaq? Birinci kodumuz olacaq 5. Deməli, birinci yerə nə yazacağıq biz? 5 yazıq. Bu getdi. İndi keçirəm ikincini hesablamağa. Bir dənə indi, keçək indi ikinciyə. İkinciyə baxıram ki, mənə deyir 59. 59. 59-u 16-lıqdan keçirmək istəyirəmsə ikiliyə, yenə ədədi bölürəm və tək-tək keçirirəm. Bu, normalda bilirsiniz də, 10-luğa keçirib 10-luqdan təzədən ikiliyə də qayıda bilərsən. Yəni, belə deyim də, lap belə köhnə qaydadan istifadə etmək istəyirsənsə, 16-nı keçirəcəksən 10-luğa, üzərini nömrələyəcəksən 0-1-lə, olacaq 5 vurulsun 16 üstü 1, üzərinə gəlinsin 9 vurulsun 16 üstü 0. Bu da məsələn eləyəcək bizdə 89, təzədən 89-u 2-yə bölə-bölə ikilik say sistemi keçirəcəksən. Yəni, bu bizim bildiyimiz, əvvəl öyrəndiyimiz bir üsul idi, amma indi yeni bir üsuldan istifadə edirik. Ki, imtahanda vaxtınız çox getməsin. İndi 5-i bölürəm 2-yə, düşür 2 dəfə 2, 4, qalıq 1. 2-ni bölürəm 2-yə, qalır 1 dəfə, qalıq 0. Deməli, bizim kodumuz nə olacaq? 1, 0, 1. Deməli, 5-in kodu 1, 0, 1-dir. Keçirəm 9-u bölməyə.
9-u keçirmək üçün ikilik say sistemi 9-u bölürsən 2-yə 4 dəfə 2 8 qalıq 1. 4-ü bölürsən 2-yə 2 dəfə 2 4 qalıq 0. 2-ni bölürsən 2-yə 1 dəfə 2 2 qalıq 0 1 0 0 1. Bu da olacaq 1 deməli 1 0 0 1. İndi gəlin baxaq görək 101 ilə başlayıb 1 0 0 1 ilə bitən hansıdır? İkincidir. Deməli ikinci yerdə nə dayanır bizdə? 2. İkinci yəni verilən kod buna uyğundur. İndi keçirəm digər rəqəmi B4-ü. B4-ü indi keçiririk. Biraz belə səbir tələb edən bir misaldır. B4 deməli B4-ü keçirmək lazımdır indi 16-lıqdan 2-liyə. Nə etməliyik? Yenə tək-tək bölürəm. B-nin kodu neçə idi? 11 idi. 11-i bölürəm 2-yə. 5 dəfə 2 10 eləyir, qalıq 1 qalır. 5-i bölürəm 2-yə, 2 dəfə 2 4 eləyir, qalıq 1 qalır. 2-ni bölürəm 2-yə, 1 dəfə 2 2 eləyir, qalıq 0 qalır. Deməli 1 0 1 1 0 1 1. İndi 4-ü bölürsən 2-yə, qalıq 2 dəfə 2 4, qalıq 0. 2-ni bölürsən 2-yə, 1 dəfə 2 2, qalıq 0. Bu doğru bizə 1 0 0. İndi baxaq görək hansı bu koda uyğundur. Bizdə deməli bu koda uyğun olan 101 ilə başlayıb 1100 ilə bitən 101 1100. Üçüncüdür də, düzdürmü? Bu olacaq üçüncü kodumuz. Bu oldu 3. Təzədən keçirəm indi digərinə AF-i keçirməyə. Yenə yazaq AF. AF-i keçirmək üçün ikiliyə. Yenə nə edəcəyik? Deməli, keçirmək üçün ikiliyə. Yenə deməli bölürəm tək-tək. A-nı 10-u keçirirəm ikiliyə. 10 bölünsün 2. 5 dəfə 2 10 eləyir, qalıq 0. 5-i bölürsən 2, 2 dəfə 2 4 eləyir, qalıq 1 eləyir. 2-ni bölürsən 2, 1 dəfə 2 2, qalıq 0. Sondan əvvələ doğru qalıqları 1 0 1 0 1 0 1 0. Sonra digərini keçiririk. F-i. F bizdə olacaq 15. Onu da yazaq. 15-i bölürsən 2-yə, qalıq 7 dəfə 2 14. Qalıq 1, 7-ni bölürsən 2, 3 dəfə 2, 6, qalıq 1, 3 bölürsən 2, 1 dəfə 2, 2, qalıq 1. Deməli 1, 1, 1, 1 də bu elədir. Bu da hansı koda uyğun gəldi? 6-cı koda uyğun gəldi. Sonra keçirik indi deməli Y3 hesablamağa. Y3. Y3-ü keçirmək istəyirsənsə yenə tək-tək keçirirsən. Y bizdə 14 eləyir. 14-ü bölürsən 2-yə, 7 dəfə 2 yenə 14. Qalıq 0, 7-ni bölürsən 2-yə, 3 dəfə 2 6, qalıq 1. 3-ü bölürsən 2-yə, 1 dəfə 2 2, qalıq 1. 1 1 1 1 1 0. Bunun kodu bu şəkildədir. Sondan əvvələ doğru sıraladıq. 3-ü də bölürsən 2-yə, 1 dəfə 2 2, qalıq 1. 1 1 də budur. 1 1. İndi gəlirik bunun kodunu tapmağa. 1 1 1 0-dan bitib, 1 1 ilə başlayan. Bu da olacaq bizdə 1. D2-ni də tapaq. D2-ni. D2-ni tapırıq indi. D2. D2-ni də yenə bölürük. A, B. Deməli A, B, C, D. D bizdə neçəni ifadə eləyir? 13-ü. 13-ü bölürsən 2, 6 dəfə 2, 12, qalıq 1. 6-nı bölürsən 2, 3 dəfə 2, 6, qalıq 0. 2-yə bölürsən 1 dəfə 2, 2, qalıq 1. Deməli 1, 0, yox 1, 1, 0, 1. 2-ni də böləndə 2-yə qalıq nə qalır? 0. Yəni 0, 1. 1, 0, yəni 110 ilə başlayıb, 1101 ilə başlayıb, 0, 1 ilə qurtaran bir dənə kod tapmaq lazımdır. Bu da olacaq 4-cü. Bir də burada belə bir şey də sizə qeyd edeyim ki, deməli məsələn deyirəm, tutaq ki, mən kodu tapmışam belə bu şəkildə. 1, 0. 4-ə tamamlansın deyə bunun qarşısına belə 0, 0 atmaqları normal bir haldır. Yəni düşünün ki, bu 1, 0-dan eyni mənanı kəsb eləyəcək. Yox, məsələn deyirəm, 1 0-ın sonuna 0 atsam, bu olmaz. Çünki bu ədəd dəyişir. Yəni necə ki, məsələn, şəkildə gördüyün, indi bu dəqiqə ekran neçə rəqəmi yazmışam? 20. Bəs indi neçə rəqəmi yazmışam? Deyəcəksən yenə 20. Bəs yaxşı, indi neçə rəqəmi yazmışam? Deyirsən yenə 20 yazmışsınız. Yəni bu deməkdir ki, ədədin qarşısına artırılan sıfırların ədədin mənasına heç bir, ədədin daha doğrusu məna baxımından heç bir dəyişiklik aparmır. Yəni qarşıya sıfır atsa belə yenə eyni şeydir. Sən sadəcə birləri diqqət eləməlisən. 5-ci sualımızın cavabı oldu B variantı. 5, 2, 3, 6, 1, 4. Keçək indi 6-cı suala. 6-cı sualda deyir ki, MS Word mətn prosesor haqqında verilmiş mülahisələrdən hansı yanlışdır? Fikir verin, deyir, kopya olunmuş fragmenti mübadilə buferindən silinənə qədər, istənilən qədər
mətnə yerləşdirmək olar. Düz deyir də. Kopya eləmişəmsə, bu F-dən silinənə qədər, ürəyim istəyən qədər yapışdıra bilərəm. Deyir, Ctrl-Enter kombinasiyası yeni səhifəyə keçid eləyir. Düz deyir. Bu bizdə məcburi keçid sayılır. Və eyni zamanda sən Ctrl-Enter kombinasiyasından yeni bir səhifəyə keçə bilərsən. Yeni səhifə əlavə etmək üçün Homeland tabundan istifadə olunur. Xeyr, yeni səhifə əlavə etmək bizdə Insert tabundan istifadə olunur. Ümumiyyətlə, əlavə etmək əmrlərinin əksəriyyəti Insertdədir. Yəni, C yanlışdır. Enter düyməsi yeni abzası yaradır. Düz deyir. Səhifənin arxa fonuna solğun şəkildə mətn əlavə etmək üçün, yəni watermark deyirlər onu, su nişanı deyirlər. Design tabundan istifadə olunur. Düz deyir. Bu da bizdə doğrudur. Keçək 7-yə. Deyir ki, ötürmə sürəti 20 kilobit olan modem ilə fayl 3 dəqiqə ərzində qarşı tərəfə göndərilmişdir. Mətin tipli fayl ASCII standartına kodlaşdırılan 2400 simvoldan ibarətdir. Bu faylda səhifələrin sayını tapın. Deməli, 2 kilobit olan, sürəti 2 kilobit olan modem, əgər 2 kilobitdirsə, aydındır ki, biz bu 2 nəymişə, 20 kilobitdirsə, biz bunu kilobit olaraq saxlaya bilmərik də. Bunu əsas ölçü və aid olan bayta gətirməliyik. Bunun üçün 20-ni kilobaytdan bayta keçəndə 200 tonu vurmaq lazımdır. Bitdən bayta keçəndə də 200 3-ə bölmək lazımdır. Olacaq bizdə 20 vurulsun 2 üstündə 7. Deməli, bu olacaq bizdə 20 vurulsun 2 üstü 7 bayt. Bunu keçirdik. Sonra mənə deyir ki, fayl 3 dəqiqə ərzində göndərilib. 3 dəqiqə neçə saniyəyə bərabərdir? 180 saniyədir bu da. Bunu da keçirdik. Və deyir, mətn ASCII standartına kodlaşdırılıb və 1400 simvoldan ibarətdir. Düsturu yazaq. H bərabərdir V vurulsun T. Bu da bərabərdir səhifə, sətir, simvol vurulsun kod. İndi V-nin yerinə 20 vurulsun 2 üstü 7 vurulsun T zaman, yəni 180 bərabərdir. Səhifə sayı x, sətir sayı 1 dənə, çünki bir sətirdə yazılıb, 2400 dənə simvoldan istifadə ediblər və ASCII olduğuna görə kodun yerinə 1 yazırıq. X bərabərdir 20 vurulsun 2 üstü 7 vurulsun 180 bölünsün 2400. Sıfırlar ixtisar gedirlər burada. 18 ilə 24 ikisi də 6 ixtisar gedir, qalır 3 dəfə. 6 ixtisar gedir 4 dəfə. 4 ilə 2 ixtisar gedir, qalır 2 üstündə 6 vurulsun 3. Yəni 64 vurulsun 3. Bu da eləyəcək 192. Deməli, variantımız nəymiş? 7-ci sualda B variantıymış. Sadəcə düsturu yazıb yerinə qoyub hesabladıq. İndi keçirik 8-ci suala. Deyir ki, şəkildə hansı lent tabunun əmri vasitəsilə açılır? Baxırıq ki, bizə nə verib? Go to pəncərəsi, daha go to əmri verilib, amma find and replace pəncərəsindən açılıb da, bu düzdür. Find and replace, yəni axtarış və əvəz etmə düyməsinin köməyi ilə açılan bax bu pəncərə Ctrl H-la, yazaq bura Ctrl plus H əmri ilə açılır və bu home tabında yerləşir. Gəldi indi 9-cu suala. Deyir, qiymətləndirmə nəticəsində D3 xanasının qiymətini hesablayın. Baxırıq, görürsən D3 xanasında nə yazılıb? Sum D1, D2. İlk öncə D1 hesablamalıyım. D1 hesablamaq üçün count A1, C3. Yəni deməkdir ki, sən A1-dən C3-ə qədər olan bütün rəqəm olan xanaları saymalısan. Rəqəm nə deməkdir? Yəni, belə deyim də, rəqəmlə dolu xana deməkdir də bizə. Bir dənə xanada rəqəm var, 2, 3, 4, 5 dənə. 5 üstə gəlsin 7-ni götürməyəcəm, çünki bu mətni informasiya kimi də hesab oluna bilir. Sonra. Deməli, nə oldu cavabımız? 2, 4, 5. Hə, bu dırnağı da götürməyəcəm, çünki bu mətni informasiya sayılır. Gəldi indi count A. Count A, A1, B3. İndi gəlin onu hesablayaq. Deməli, count A. Yəni, artıq da baxmayacaq mətndə ya rəqəmdə, hər şeyi hesablayacaq. A1-dən B3-ə qədər count A. Count A bu arada o deməkdir ki, burada sən dolu olan bütün xanaları saya bilərsən. Neçə dənə xana doludur? 4 dənə xana bizdə doludur. İndi baxacaq ki, bizə deyir ki, sum D1, D2. Yəni, bu 5 ilə 4-ün cəmi bizə toplanmaq lazımdır. Cavabımız nə olacaq? 9. Və bir də təkrar edirəm. Count funksiyası rəqəm olan xananı sayır. Yəni, demək istəyir ki, bir balaca bu misalı yazarkən göz açıq olmaq lazımdır. Sən 5 üstəgə 7-ni götürə bilməzsən. Bu rəqəm deyil, bu misaldır. Sənə deyir, rəqəmləri say. Və yaxud da dırnaq içindəki 5-i götürə bilməzsən. Çünki bu mətni informasiya sayılır cədvəldə. Yəni, dırnaq işarələrində olan rəqəmlər götürülmür.
Digərinə gəldim. Count-a. İndi bu sənə deyir ki, ürəyin istəyəni saya bilərsən. Yəni də baxmırsan ki, burada 5-7-dir və ya dırnaqda 5-dir. Ürəyin istəyən, dolu olan neçədən xana görürsə gözün, onların hamısını saya bilərsən. Bir də bizdə count-un if funksiyası var. Count-un if funksiyası şərtə görə hesablayır. Yəni sənə deyir ki, 5-dən böyük olan rəqəmləri say. Nə bilim 6-dan kiçik olan rəqəmləri say. Yəni bu if görəndə yanında bir cümlənin yanında bir dənə şərt var. O şərti nəzərə almalısan. 10-cu suala gəldik. Deyir, daimi yaddaş nə üçün istifadə olunur? Daimi yaddaş bilirsiniz ki, bizdə ROM-dur, ROM. Random Access Memory, RAM. Bir də Read-Only Memory, ROM. RAM verilənləri müvəqqəti olaraq yadda saxlayır. ROM isə verilənləri daimi olaraq yadda saxlayır. Bizə hansı lazımdır? Daimi olan, yəni ROM. ROM-un tərkibində bilirsiniz də, bizdə ROM-un tərkibində yerləşir postla BIOS. Yazaq bura, post və BIOS. Post qurğuları test eləyir, BIOS isə əməliyyat sistemini yükləyir. İndi bu variantlarda bunu axtaracağıq. A variantı deyək ki, aktiv proqramlar və verilənlərin müvəqqəti saxlamaq üçün istifadə olunur. Bu RAM-dır. Məndən RAM istəmir, axı məndən ROM istəyir. Faylların uzun müddətli saxlanması üçün istifadə olunur. Bu xarici yaddaş qurğularıdır ki, faylları uzun müddətli yadda saxlayır, xarici yaddaş qurğuları. Kompüterin qurğularının diaqnostikasını edən və əməliyyat sistemi yükləyən proqramları özünə saxlayır, düzdür. Diaqnostik edən, yəni test edən postu nəzərdə tutur. Əməliyyat sistemi yükləyən BIOS nəzərdə tutur, düzdür. Bunları yadda saxlayır. D variantı kompüter viruslarını qoruyan proqramları saxlamaq üçün istifadə olunur. Kompüter virusları proqramlar daha doğrusu xarici yaddaş qurğularında olur. Hansı ki bu SSD və ya DVD və yaxud da ki CD və yaxud da ki hard disk ola bilər. Yəni bunlar hamısı xarici yaddaş qurğulardır. Faylların həcmi azaltmaq üçün istifadə olunan proqramdır. Faylların həcmi azaltmaq üçün istifadə olunan proqram da arxivatordur. Bunun ROM-a heç bir dəxlisi yoxdur. Gəldik 11-də hansı proqram raster qrafik redaktorunda yaradılmış təsvirləri vektor qrafik redaktoruna çevirə bilər? Buna biz deməli nə deyirik? Vektorizator proqramı deyirik. Adobe Streamline-dan Corel Trace adlanan 2 dənə proqram vektorizator görevini görür də, belə deyim. Adobe Photoshop raster təsvirə aiddir. AutoCAD 3 ölçülü təsvirə aiddir. ZBrush və Maya-da yeni 3 ölçülü təsvirləri yaratmaq üçün istifadə olunur. Gəldik indi 12-ci suala. Deyir ki, məntiq sözünün 3 dəfə çap olunması üçün sual işarəsinin yerinə nə yazılmalıdır? Və düşün ki, məntiq sözü 3 dəfə çap olunmalıdır da. Variantlara baxıram ki, birində deyir M böyükdür N-dən, biri deyir M kiçik bərabər N-dən. Və mən M-in qiyməti 2-dir, N-in qiyməti 8-dir. Yox, qoluna getməliyəm ki, bu məntiq çap olunsun, düzdürmü? Deməli, elə bir şərt yazmalıyam ki, cavabım yox olsun. Məsələn deyirəm, gəlin birinci M kiçikdir N-ə baxaq. Bura yazsam əgər M kiçikdir N-dən. Deyəsən ki, müəllim 2 8-dən kiçikdir də, hə qoluna gedəcəm. Axı onda məntiq çap olunmayacaq. Hə, deməli mən kiçik işarələrini götürə bilmərəm də. Kiçik işarəsi deyən kimi mən sağ tərəfə getməliyəm. Bu da misalın şərti deyil. Tamam, indi gəlin digər şərti yoxlayaq. Məsələn, M bərabər N-i yoxlayaq. İndi sənə sual verir. M bərabərdir, nə deyirsən yox. 1 2-dir, 1 8 nətər bərabər olsun. Yaxşı, bir dəfə məntiqi çap elədi. Yenə gəlir. M bərabər M üstə gəlsin 2. M-in təzə qiyməti oldu 4. Yenə sual verir. 4 bərabərdir 8-ə. Deyirsən yox. Məntiq bir dəfə də çap olundu. Tamam, çap olunsun. Bu səfər M-in qiyməti oldu 6. Məntiq ikinci səfər çap olundu. M-in qiyməti oldu 6. Yenə sənə sual verir. 6 bərabərdir 8-ə. Deyirsən yox. Tamam, yenə deyir ki, məntiq 3-cü səfər çap olundu. 6-nın üstü bir dəfə gəlirəm 8. Deyir, M bərabərdirmi N-ə? Deyirsən ki, hə. M N-ə bərabər olduğuna görə də blokdan nə edir? Baxın, çıxır da, düzdürmü? Deməli, neçə dəfə çap olunur M bərabər N halında? Yazıram bura ki, M bərabər N halında 3 dəfə magistrol çap olunur. Burada bir problemim yoxdur. Tamam. İndi baxıram ki, M bərabər N halı 2 dənə variantda verilib. Burada da M bərabər N var. Burada da M bərabər N var. Hə, deməli, mən təkcə M bərabər N-i istifadə edə bilmərəm də. Gərək M böyük N-i də müqayisə edeyim. Bir də deyirəm. M bərabər N əmri. Mən zaten bu kiçikləri götürməyəcəm də. Bunları çıxdım. Bunları saymırıq. Bunlar getdi. Baxıram, M bərabər N həm burada var, həm burada var. Yəni 2 yerdə var. Hə, deməli, mən bu ikisini yoxlamalıyam da şərtdə. Ki, hansı variantı götürüm? M bərabərdir N, ikisindən M bərabər N var. Ona görə gəlin, M-in bir səfərdə baxaq M böyük bərabər N halına. İndi yazıram M böyük bərabər N. Əgər bu şərt ödənməz, avtomatik cavabım D-dir. Yox, ödənsə, onda gərək C-ni götürüm. İndi baxıram. M-in qiyməti 2, N-in qiyməti 8.
Mənə deyir məntiq M daha doğrusu böyük deyəndən deyirsən yox. Yox olduğuna görə məntiq bir dəfə çap olundu. Çeşidlikdə üstündən bir dəfə çap olundu. M-in qiymətini 2 də vahid artırıram. Olur 4. Yenə soruşur 4 böyükdürmü 8-dən? Deyirsən yox. Məntiq 2-ci səfər çap olundu. M-in qiyməti oldu 6. Yenə gəlir deyir 6 böyükdürmü 8-dən? Deyirsən yox. Məntiq 3-cü səfər çap olundu. Bu səfər M-in qiyməti 1 vahiddə artı oldu 8. Yəni yenə gəlir sual verir sənə. Deyir M böyük bərabərdir N-dən. Nə olsun ki 8 8-dən böyük deyil, amma 8 8-ə bərabərdir də. Hər şərt ödəndi. Yəni deyirsən ki şərtin biri ödəndi. Ona görə mən həll olunan şərtdən çıxıram. Hə, demək ki mən əgər şərtdən çıxa bilirəmsə, deməli cavabım n böyük bərabər n olacaq. Yəni D-ni də cavab olaraq götürə bilərdim, amma ən dolğunu C variantı olmuş oldu. Gəldik 13-cü suala. Aşağıdakılardan hansını istifadə etməklə seçilmiş mətn fraqmentini sağından çıxıntı, solundan düzləndirmə vermək olar? Sağdan çıxıntı, soldan düzləndirmə vermək üçün bizdə Ctrl-L kombinasiyasından istifadə olunur və bu əmrdir. Bu bizə mətni sağa, mətni sola hərəkət elətdirir. Mətni mərkəzdən düzləndirir. Qısa yolu Ctrl-E-dir. Bu isə mətni sağdan düzləndirir. Qısa yolu Ctrl-R-dır. 14. Deyir ki, aşağıdakılardan hansı halda fayl mübadilə buferinə düşmür? Gəlin baxaq görək nə zaman buferə düşmür. Buferə o zaman düşər ki, fayl kopyalanar və yaxud da ki, fayl kəsilər, yəni Ctrl-X olunar. Bu zaman buferə düşə bilər. Yəni kat və kopya olanda buferə düşür. Nə zaman buferə düşmür? O zaman buferə düşmür ki, bu zaman move to və ya copy to əməliyyatları yerinə yetirilib. Məsələn, belə deyim də, faylda move to, yəni tutub sürüşdürmək, bir də copy to əməliyyatı var ki, pəncərədə. Bu iki dənə əməliyyat zamanı fayl buferə düşmür. Yəni buferə düşmədən yerini dəyişmək və kopyasını göndərmək olur. Bu Windows-dan əməliyyat sistemlərində Explorer pəncərəsində var. İndi gəlin variantları oxuyaq. Birinci variant bizə deyir ki, faylı seçib Ctrl-C sözünü görən kimi deyirəm ki, düşür, bəli. İkinci, Shift-F10 kombinasiyasından açılan kontekst menüdə kat əmri bəli düşür. Kat görən kimi deyirəm, düz deyirsən, mübadilə buferinə düşür. C-də deyir ki, klaviaturada Ctrl-X, Ctrl-X-i görən kimi deyirəm, bəli, bu da düşür. Çünki buferin əmridir bunlar. Ctrl-X, Ctrl-C, Ctrl-V bunlar zaten buferin əməliyyatlarıdır. Yəni bu zaman həmişə düşür buferə fayl. Shift-F10-la açılan menyudan Send to göndərmək deməkdir. Bu necə buferə düşə bilər? Buferin 3 dənə əməliyyatı var. Cut, copy, bir də paste. Cut'ın qısa yolu Ctrl-X-dir, copy'nin qısa yolu Ctrl-C-dir, paste'ın qısa yolu Ctrl-V-dir. Demək ki, send to buferə göndərmir də, sadəcə göndərmək üçün istifadə olunur. Yəni buferə göndərmək olmur. Send to deyəndə sən faylı götürüb başqasına göndərə bilirsən. Yəni budur variantımız. Cavab nədir? D variantı. Kontekst menüdə copy əmrin, bəli, copy əmrin üzərində buferə düşür. Demək, buferə düşməyən sadəcə nə oldu? Shift-F10 kombinasiyasından açılan send to. Bu send to faylı mübadilə buferinə göndərmir. 15. Relyasiya modelində nisbət haqqında verilənlərdən biri doğrudur. Nisbət cədvəl deməkdir, bilirsiniz ki, cədvəldə təkrarlanan sətirlər ola bilərmi? Cədvəldə təkrarlanan sətir ola bilməz axı. Hər bir şəxs haqqında cəmi bir sətirdə informasiya yaza bilərsən. Yəni düşün ki, belə bir cədvəlin var əlində. Deyir, cədvəldə təkrarlanan sətirlər ola bilər. Yox, cədvəldə hər bir adın özünün bir dəfə təkrarlana bilər. Yəni məsələn, bir yerə Aysu yazmışamsa, ikinci sətrə yenə Aysu haqqında informasiyanı yaza bilmərəm. B-də deyir, cədvəldə təkrarlanan adda sütunlar ola bilər, xeyir ola bilməz. Cədvəldə bir sütunun sadəcə bir dəfə adı olur, ikinci səfərə eyni addan istifadə olunur. Cədvəlin sətirləri istənilən ardıcılıqda ola bilər, düz deyir, cədvəldə istədiyim kimi ardıcılıqla sətirləri qura bilərəm. Yəni düşün ki, Aysu, bir də olsun məsələn burada Nurlan. Aysu ilə Nurlanın yerini dəyişə bilərəm də, yuxarıdan aşağıya və ya aşağıdan yuxarıya dəyişə bilərəm. Yəni sətirləri ürəyim istəyən kimi yaza bilərəm. Deyir, cədvəldə sütunların sayı maksimum 31 ola bilər, xeyir, sütunun sayı 31 olmur. Cədvəldə sətirlərin sayı maksimum 255 olur, xeyir, cədvəldə sətirlərin sayı 255 olmur. Cədvəlin sütun sayı və sətir sayı haqqında əlavə məlumatlar kitabımızda yazılıb. Bax, həmin o məlumatları yenidən məncə təkrarlaya bilərsiniz. Bir də onu qeyd edeyim ki, bazada açılan həmin bu cədvəlimizdə bilirsiniz ki, deməli, maksimum 2 GB-a qədər informasiya saxlaya bilərəm. Bazada eyni anda 2048-ə qədər cədvəl aça bilərəm və eyni zamanda cədvəlin sütunlarının sayı da 255-ə qədər ola bilər.
Gəldik indi 16-cı suala. Təqdimatda hansı lent tabından video əlavə etmək olar? Təqdimata video əlavə eləmək istəyirsənsə, bu zaman bir rekorddan istifadə edə bilərsən, bir də insertdən istifadə edə bilərsən. İnformasiyanın həcmi 236 bit olan məlumat yaddaşda neçə GB informasiyanı özündə saxlayır? Əgər həcm 236 bitə bərabərdirsə, bunu GB-a çevirmək istəyirsənsə, əgərsən, nə etməlisən? O zaman sıranı yazırsan. Bit, byte, kilobayt, megabayt və gigabayt. 2 üstündə 10'dur, 2 üstündə 10'dur, 2 üstü 10'dur və bu da 2 üstü 3'dür. İndi əgər bitdən gigabayta getmək istəyiriksə biz, bitdən gigabayta, yəni kiçik ölçü vaydına böyük ölçü vaydına gedirik. Demək ki, 2 üstü 36'nı bölürük 2 üstündə 33'ə. Baxın ortadakı rəqəmlərin hasili 2 üstü 30, bu da 3. Olur 2 üstündə 3. Yəni neçə gigabayta bərabərmiş? 2 üstü 3. 18-ci suala gəldik. Deyir ki, məhsulların axtarış cədvəlində verilənlər bazasında hansı yazılar, kateqoriyalar elektronika and miqdar 100-dən kiçik və qiyməti 1000-dən kiçikləri ifadə edir. Birinci yəni kateqoriyası elektronika olanları tapaq. Kateqoriya elektronika olanlar hansılardır? 1, 2, 3, 4. Miqdarı 100-dən kiçik olanlara baxaq. Miqdarı 100-dən kiçik olan 2'dir, 3'dür, 4'dür, bir də 6'dır. Yazıram and 2, 3, 4, 6. Sonra yenə and, yəni yenə kəsdirmə. Qiyməti 1000-dən kiçik bərabərlər. 1000-dən kiçik bərabər hansılardır? 3, 4, 5'dir, bir də 1000'in özüdür. Yəni 1000'in həm bərabər, həm kiçiyini götürə bilərəm. Deməli 1, 3, 4, 5, 6. İndi gəlin buradakı ortaqları seçək. Ortaq olan üçündə də var bizdə deməli 3, 3'ün özü üçündə də ortaqdır. 4'ün özü üçündə də ortaqdır. Yəni 3-dən 4. Cavabımız nə olacaq? 3-dən 4. And deyəndə kəsişmədir də ortaqları götürürük, bilirsiniz. 19-da elektron cədvəli hansı diapazon əsasına qurulub? Gəlin diapazona baxaq da. Görək hansı diapazonda 18, 25, 27 və 30 yazılıb. Gəlin ilk öncə buna baxaq ki, cədvəldə həmişə yadda saxlayırsan ki, yəni bunu bir qızıl qayda olaraq deyəcəm, yadında saxla. Qətiyyən bunu unutma. Pay diaqramı qurmağa başlayanda 12 deyil burada saat. Saatı bir dənə yadına sal. 6 deyil bu da. Mən 12-dən başlayaraq quracam. Deməli, burada yazılan rəqəmlərdən hansı 18-dir? Burada da 18. Deməli, diapazon hardan başlayacaq? Diapazon buradan başlayacaq. Bu hissədən başlayacaq diapazon. Sonra hansı rəqəm gəlir? 25. Baxın 25 deyil. Fiçədə diapazonumu tapmışam. Sonra 27, sonra da 30 gələcək. Deməli diapazon nə oldu? A3, D3 diapazonu. Bunu yadda saxla. 20-ci suala gəldim. Deyir 20-ci sualda ki, ayrıcı olaraq nöqtə virgül istifadə ediblər. Ki, diqqətli ol, harda nöqtə virgül varsa, demək ki, orada cədvəl hazırlaya bilər. Və deyir ki, mənə 4 sütun 5 sətirdən ibarətdir. Mənə nə istəyir şərtdə? 3-cü sütun istəyir. Biraz indi bunu bu şəkildə hazırlayaq. Demək, birinci sütun Ad, Rüfət, Sevinç, Orxan, Aytən. İkinci sütun iş yeri, Bank Respublika, Azərsun Holding, Sumqayıt, Unibank. Rayon 1500, Gəncə 2000 və Şəki. Bir dəqiqə, sorry, səhv elədim mən burada. Bir də yenə qururam. Ad, Rüfət, Sevinç. Burada 2 dənə işarəni görmədim. Görürsünüz, 2 dənə nöqtə virgül var. Bu demək ki, orada bir dənə boş xana olacaq. Sevinç, Orxan, Aytən. Bu oldu bizim birinci sütunumuz. İkinci sütun iş yeri, Bank Respublika, Azərsun Holding. Qəşəng səliqəli düzəldim. Deməli, Bank Respublika. Bank Respublikadan baxın, 2 dənə eyni işarə verildi. Bu demək ki, orada bir dənə boş xana olacaq. Azərsun Holding, boşluq, bu Orxan kimsə, bunun iş yeri yoxdur və Unibank. İndi üçüncüyə keçirəm. Rayon, boşluq, baxın ikinci boşluq, sonra Gəncə, sonra Sumqayıt, bunun burasını düzəldək, Gəncə, sonra Sumqayıta gəldik, Gəncə, Sumqayıt, Şəki. Bu oldu üçüncü. Deməli, rayon, boşluq, Gəncə, Sumqayıt. Rayon, boşluq, Gəncə, Sumqayıt. Bu şəkildə olacaq. Burada da deməli, neçənci sual idi bu?
20-ci sual. Cavabımız nə oldu? E variantı. Yəni düşün ki, 2 dənə belə eyni işarə görsən, belə yan-bayan. Bu demək ki, bir dənə boş xana vardı orada. Biz də nədir? 2 dənə eyni işarə gördük deyə boşdu bir dənə xana atdıq ora. Qalan hamısı olduğu kimi davam elədi. 21-də deyir, diskdə 8 kilobaytlıq audio faylı və 2 kilobaytlıq qrafiki fayl var. Deyir, bunları necə klasterlərə yerləşdirə bilərik və klasterlərin sayını bizdən istəyir. Baxıram ki, buradan kənardan yazacağım da. Bizim 8 kilobaytlıq yazıram bura. 8 kilobaytlıq audio faylımız var. Biz bu audio faylın başqa bir klasterə yazacağıq. 22 kilobaytlıq olan həmən bu qrafik faylı yazıram bura, qrafik, yəni bu şəkildir. Bunu ayrı klasterə yazacağıq. İndi gəlin bu 8 kilobaytı bölək. 8 kilobaytı 6 kilobaytı klasterə bölməliyik də, düzdürmü? Necə klaster istifadə edəcəm 8 kilobaytı yazmaq üçün? 2 dənə. İndi gəlin bu 22-ni bölək də. 22-ni böləndə artıq 22-ni bölmək lazımdır 6-ya. 4 dəfə 6 24 eləyir. Yəni bizim təxmini neçə dənə klasterə ehtiyacımız var? 4 dənə. 1, 2, 3, 4. 6, 6, 6, 6. Hər 22-ni buraya yerləşdirə bilərsən. Yəni 24 kilobaytlıq yerə 22 kilobaytlıq informasiyanı rahatlıqla yerləşdirə bilərsən. Burada da bizdə istifadə olunub 4 dənə klaster. İndi bu ikisində cəmi necə klaster istifadə elədim mən bu faylları bölmək üçün? 6 dənə. Cavabım nədir? 6 dənə klasterdən istifadə etmişəm. Keçirəm indi 22-ci suala. 22-ci sualda deyir ki, IP ünvan 6 hissədən ibarətdir. Xeyr, IP ünvanımız 4 hissədən ibarət olur. Yanlışdır. Şürüz daxil və xaricidir. Doğru deyir. Şürüzlər IPC və EPC olaraq 2 yerə bölünür. Daxil və xarici şürüzlərimiz var. Bura üstəgəl qoyacağım. Üstəgəl oxşamadı. Təzdən qoyum. Üstəgəl. MAC adreslər oktetdir. Xeyr, MAC adreslər oktet olmur. MAC-lər 6 hissədən ibarət olur. IP-lər oktet olur, 4 hissədən ibarət olur. İnternet əsas baza protokolu TCP/IP də doğru deyir. Transceiver işçi stansiyanın nazik kabelə qoşur. Xeyr, transceiver işçi stansiyanın yoğun kabelə qoşur. Nazik kabelə qoşmaq üçün bizim konnektora ehtiyacımız var. Deməli cavabımız nə oldu? 2 ilə 4. Bunu da yazdıq. Bizdən doğru olmayanları istəyir. Bir dəqiqə, şərti heç oxumamışam. 1, 3, 6. Şərtə baxıram ki, doğru olmayan deyirək. Bəli, cavab oldu 1, 3, 6. 23. PowerPoint 2019 haqqında verilmiş mühasirələrdən hansı doğrudur? Bu hər il yorulmadan qəbula düşür. Yəni bu PowerPoint bir balaca başı bəlalı mövzu sualıdır bu. Yəni dəfələrlə belə PowerPoint haqqında açıq və ya qapalı suallar verib nəyisə soruşur. Deyir, insert len tabı təqdimata yeni slayd əlavə etmək olar. Insert tabından bəli, təqdimata yeni slayd əlavə eləyə bilərik. Sonra bizə nə deyir? Deyir ki, slayda keçid effekti animation vermək üçün animation len tabındadır. Slayda keçid effekti vermək, animasiya vermək animation tabında deyil. Slayda keçid effekti vermək transition tabındadır. Deməli, yadda saxla ki, obyektlərə animation tabından animasiya verə bilərsən. Amma slaydlara transition tabından keçid verə bilirsən. Slaydın duplikatını yaratmaq üçün düzdür. Ctrl D-dən istifadə edirəm. Deməli, düz 1-dir, 3-dür. Müxtəlif slaydlara müxtəlif sərləfə vermək mümkün deyil. Əlbəttə ki, mümkündür. Header footerları fərqləndirə bilərik. Bunu da siz header footer pəncərəsinə əlavə eləyəndə görə bilərsiniz. Slide sorter rejimində miqyas 10-20 olur. Xeyr, 20-200 olur. 10-200 olmur. 20-200 olur miqyas. Yəni yanlış verir bunu. 6 slaydları nömrələmək üçün insert len tabından header footer əmrindən istifadə etmək olur. Düz deyir. Slaydları nömrələmək üçün həm slide numberdən, həm date time-dan, həm də header footerdan. Yəni 3 dənə yerdən istifadə edə bilərəm. Bunu dərs izahında dəfələrlə qeyd eləmişəm ki, 3 yerdən slayda nömrə əlavə edə bilərik. Deməli cavabımız nə oldu? 1, 3, 6 oldu. 24-də A1-C7 diapazonu neçə xana var? Birinci buradan sütun sayına baxmalıyıq. Neçə sütun görürük burada? A, B, C. 3 dənə sütun görürük. Yaxşı, neçə sətr görürük? 7 çıxılsın 1, üzərinə gəlsin 1. Yəni 7. İndi xana sayını hesablamaq üçün sütun sayını sətr sayına vurmalıyıq. 3 olsun 7 neçəyə bərabər oldu? 21-ə. Demək ki, bizdə neçə xana var? 21 dənə xana var. Cavabımız oldu 21. Sonuncu suala baxıram. CMOS, BIOS və ROM. Deyir ki, CMOS nədir? CMOS vaxtı konfigurasiya fayllarını yadda saxlayır. 1C. BIOS nədir? Variantlara baxırıq. Əməliyyat sistemi üçün yüklənməsini təmin edir. D-dir. Sonra A-ya baxıram. Enerjidən asılı deyil. Daxilin test proqramları yadda saxlayır. Bu ROM-dur. ROM daxilin test proqramları yadda saxlayır çünki və bir də BIOS-u yadda saxlayır.
Bir də bizə deyir ki, kompüter söndürükdə daxilinəki informasiya silinir. Bu RAM-dır, RAM-dakı informasiya silinir. Yəni Y variantı heç birinə aid deyil. Bir də B-yə baxıram, giriş-çıxışın baza sistemidir. Bu basic input output sistem deməkdir də. Yəni BIOS giriş-çıxışın baza sistemi deməkdir. Yəni bunu da belə yadda saxlaya bilərsiniz. Növbəti dərsdə görüşənədək hələlik.